Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Tam gir yaşa evdir. Həyətə girişdə sol tərəfdə besetkası da var. Ağac və güllər də əkilib. Sol tərəfdən evin arxasına keçid mümkündür. Qarşısında eyvanı da var. Ətrafı da tam yaşayışdır. Həyət qapısı jalüz qapıdır. Yerləşmə yeri Sabunçu rayon Maştağı qəsəbəsi Salalan yaşayış massividir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdə otaqlara paylanılır. Qismən də əşyalar da var evdə, onlar da qalacaq. Sol tərəfdə də qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Pol laminatdır, yeri də isti poldur. Solda bir otaq. İkinci yataq otağı. Və üçüncü otaq. Bu yataq otağında daxilində hamam və sanitar qovşağı var. Aksesuarları quraşdırılıb, yeri isti poldur. Tavanı dartma tavandır. Və burada da hamam və sanitar qovşaq dəhlizdə. Sağ tərəfdə də mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb hazırdır. Evin yerləşmə yeri Sabunçu rayon Maştağı qəsəbəsi Savalan yaşayış massividir. 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd kupçadır, qiyməti 147 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 147 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.